əziz məsləhətçilərimiz və fabellikçilərimiz, fabelliyi çevrənlərimiz. Deməli, mən indisə göstərmək istəyirəm ki, əgər biz Bakıda oturmuşuqsa və Moskvaya sifariş yerləşdirməyik, Moskva olmasın, başqa xarici dövlət olsun, biz onu Bakıdan necə göndəriyə bilərik? Bunun üçün biz sifarişlərimizə daxil oluruq, düyməyə aşağı və həmin sifarişi çəkirik. Görürsünüz burada yazılıb. Sevərna butova Rusiyada, Rusiyaya vurduğum sifarişdir. Burada apatitik knopkası var. Apatitik knopkasının üstünə belə yazılıb. İndi biz bunu yoxlayaq. Mən birinci dəfədir də bunu edirəm, amma ideyaya görə belə olmalıdır. Peretika apatia. Peretika apatia. Burada yazılıb Aplata slishnoma schota. Bir də var ki, Aplata bankovskoy kartoy. Biz buna belə də eləyib hesabı doldura bilərik 1943.75. Və ya da belə ödəyə bilərik. İndi biz hesabı doldura, dolduraq 197345. Kartdan da ödəyək. Belə kartdan ödəyək. Gəlin kartdan ödəyək. Alınmasa Bank of Star kartı. Va bi. Aplatik not basaq. Və bank rekvizitlərimizi yazaq. Bank rekvizitlərini yazanda yəqin ki, bunu söndürməliyik ki, bank rekvizitlərimiz görsənməsin. Ona görə mən pauzaya basıram. İndi rekvizitləri yazdım mən bura, bankımı göstərir. Burda knopkanı bassaq belə zapomnit kartu, yəni kartı yadda saxlayacaq. Kartı yadda saxlamaq heç lazım deyil, çünki bilmirik, kim o, nədir. Bura elektron adresini yazırıq. gmail.com ve burada 1973.42 rubel ödeme ödenişimiz var. Onu ödüyoruz. Apatit kulak kartı batırıp bunu Rusya Bankı götürecek mi yoksa bak götürmeyecek mi? Aha göster göre inşallah ki. Daha bizden kartımızdan çıkacak. Daha çıktı. Yani çıktı benim kartımdan. Bana mesaj gelir. Görüb gələcək mi? Mesaj gəlməli ki, bu mən, aha, gəldi kartıma mesaj. Bunu ödüyorum. 0858 553. Bu kodu ödüyorum və aplatik knopkası basıram. At, at prazit Mənim kartımdan, indi görək ki, bu çıxdı mı? Ya çıxmadı. Aha, mənim ne yazıldı ki? benim kartımdan pul çıxdı. Yani pul çıktı. 35 ile atıl Ve zakırı telirim bunu. Bağlayıram. Şimdi bunu bir sistemde yoxlayaq görək ki. Sistemde bu necə oldu? Ben zakazı ödədim. Sisteme bu oturdu mu və oturmadı mı? Çıxmağına çıktı benden bu. Şəxsi kabiliyata daxil oluruz. Yoxlayaq görək zakazı. Ben atıl açın Ha, pakaz zakazı girdi, daxil oldu. Və görürsüz ki, həmin zakazın pulu ödənildi. Mənim hesabımdan pul çıxdı. Hə, əla. Yəni biz Azərbaycanda oturub Rusiya sifarişimizi yerləşdirdik və pulumuzda ödədik. Xeyirli uğurlu olsun hər işimiz. Gə buna indi açıqlarda da baxaq ki, doğrudamı bizim hesabımızdan pul çıxdı və hara oturdu? Zakazın pulu necə çıxdı? Bunun için de açıda girerek hesabatlara. Bir saniye sred silişine başlıyor da. Açıd palişine başlıyor konsultanta. Buradan bakak görerek mesela iyunun birinden bugüne kadar olan tarihte hesabımızdan pul necə dövrəyə edib onu da yoxlayaq. Aha, dövrəyəmizi yokluyoruz. Burada görsüz yazıb ki 1943 mart papalniya şota Sberbank Rossiyanski karta və burada göstərmir. Yəni bu tranzaksiya olub, nömrə tranzaksiya və bu hesabdan burdan pul çıxıb, bu ödənilib, çıxıb 0 rubl bu. Yəni 1943.75 rubl yazmışam. 1943.75 rubl ora otur. Amma məndən nə qədər pul çıxılıb, indi onu da baxım. Nə deyim sizə ki, məndən nə qədər çıkıp yani faizi bilmiyorum. Ben Rus bulunu hesaplayabilirim. Burada çıkıp 1983.42 rubul. Yani bunu da screen edip atacağım. video Videoya yerleştireceğim. 8.3 rubuldan 43 rubulun arasında 40 rubul fark var. 40.30 rubul bunların komisyon hakkı olur. Yani yine de çok güzeldi Çok rahatçılıktır ki biz kartla ödəniş sisteminde bize çok rahatdır bu. Hansaq olsun fəbrikə bizim işimizi asanlaşdırır. Yəni hamınıza uğurlar arzulayıram. İşinizi asanlaşdırın, işinizi sevin. Sevin ki, bu işi inkişaf elətdirib böyük nəticələr əldə edə biləcəksiniz. Hamınıza uğurlar arzulayıram.